soyuq hava, minlərlə sauna, unikal təhsil sistemi. Bunlar Finlandiya deyiləndə ağla ilk gələn şeylərdir. Abunə olduzsa gəlin çoxunun getməyi xəyal etdiyi bu ölkəyə virtual səyahət eləyək. Finlərin Ural dağlarının ətəklərindən köç eləyərək Baltik dənizi sahillərinə gəldikləri güman edilir. Bəziləri türk tayfaları ilə qohum olduqlarını belə düşünürlər. Finlandiyanı Finlandiyadan olmazsa olmazdan danışaq. Təbii ki, başda təhsil sistemi gəlir. Onların gözündə pis, iki alan uşaq anlayışı yoxdur. Mütləq ki, hər bir uşağın hansısa bacarıqlarının olduğuna inanırlar. Əgər siz bu ölkədə məktəbli olsaydınız, bezdirici ev tapşırıqlarını etməyəcəktiniz. Yəqin ki, dostlarınızla və ya ailənizlə vaxt keçirmək, sevdiyiniz oyunları oynamaq ən birinci işiniz olardı. Əslində görün nənə babalarımız nə qədər haqlı olublar. Düz deyirlər də, uşaq gərək uşaqlığını yaşasın. Hələ bu azmış kimi aşağı sinifdə oxuyanlara məktəbdə gündə 3 saat dərs keçirlər. Bu müddətə qidalanmaqları və tənəffüslər də daxildir. Onların baş bilənləri deyirlər ki, əsas uşaqların xoşbəxt olmalarıdır. Daim dərslə yüklənsən, yeni bir şeyi necə öyrənə bilərsən? Elə buna görə də hər bir məktəbin həyətində uşaq parklarına rast gəlmək olar. İki alan uşaq yoxdur sözümü xatırlayırsınız? Doğrudan da belədir. Finlandiyada uzun müddət məktəblilərə qiymət, imtahan verilmir. Belə bir rəqabətin onları ruhdan salacağına inanırlar. Yəni bu o deməkdir ki, gündəliyini gətir baxım görək, deyən qohumları da yoxdur. Fikirləş ki, 10 yaşın var, məktəbin bufetində oturmusan. Müəllimin də düz sənin yanında yemək yeyir. Bax, Finlandiya təhsil sistemini nömrə 1 edən belə kiçik və vacib məsələlər də var. Ənənəvi məktəblərdə olduğu kimi partalar da yoxdur. Aşağı siniflərdə şagirdlər dərslərini döşəkçələrdə, stullarda oturaraq, yəni ev şəraitində olduğu kimi keçə bilirlər. Uşağı dərsə gətirib aparmaq, nə bilim, dərslərinə kömək eləmək, bunları eləyən adama dəli kimi baxarlar. Yox, əgər 2 kilometr məktəbə uzaqlıq varsa, dövlətin təyin etdiyi servis avtomobilləri uşaqları aparır. Daşınma, qidalanma kimi xərclər üçün isə cibinizdən bir qəpik də çıxmır. Demək olar ki, özəl məktəb anlayışı yoxdur. Uşağı filan yerdəki məktəbə qoyaq, ora yaxşıdır deyənlərə də rast gəlməzsən. Çünki hər bir məktəb üçün standartlar var. Finlandiyada ən çətin şeylərdən biri isə müəllim olmaqdır. Ona görə ki, burada təkcə savadınla iş görmək mümkün deyil. Sənin bu peşəyə nə qədər uyğun olduğun, uşaqlara yanaşman müsahibə zamanı qiymətləndirilir. Əslində bu barədə xeyli danışmaq olar, ancaq gəlin bu heyrətamiz ölkənin digər maraqlı xüsusiyyətlərinə də baxaq. Yəqin ki, Fin hamamını eşitməmiş olmazsınız. Bax, bu məsələ onların mədəniyyətinin əsas hissəsidir. Saunaların yaradıcıları yay-qış fərq eləmədən açıq havadakı bu məkanlara üst tuturlar. Qışın günündə açıq hovuzda üzəndən sonra saunaya girmək onlar üçün ən böyük istirahət sayılır. Adam baxanda demək istəyir ki, bacarırlar da yaşamağı. Dünyanın ən təmiz havalarından birinə sahibdilər. Ölkə şam ağacları ilə məşhurdur. Turistlər mütləq şəkildə şam ağaclarının əhatəsində olan ənənəvi Fin ağac evlərinə baş çəkirlər. Əhali sayının əraziyə görə az olması məskunlaşma ilə bağlı problemlər də yaratmır. Cinayət faizi aşağıdır. Burada təhlükəsiz şəkildə yaşamaq mümkündür. Nə oldu elə hər şey yaxşıdır deyənləri də eşidirəm. Qış turizmi üçün əla seçim ola biləcək bu ölkədə daimi yaşamaq bəzilərinə uyğun gəlməyə bilər. Xüsusən də günəşi sevənlər üçün. Elə bütün gözəlliklərinə baxmayaraq insanlarda Skandinaviya ölkələrinə xas olan depressivlik müşahidə edilir. Bunun da təxmin etdiyiniz kimi əsas səbəbi günəşli günlərin az olmasıdır. Hətta çox vaxt gün ərzində 2-3 saat günəş görə bilərsən. Ümumiyyətlə Finlandiyaya bu üstünlüklər hədiyyə verilməyib. Onlar da uzun müddət dünyanın geridə qalan ölkələri kimi həyat sürüblər. Lakin bir gün baş bilənlərindən bir neçəsi bu gedişatı dəyişdirməyə qərar verib. Yəni onları üstün eləyən genetik özəllikləri olmayıb. Bu barədə ətraflı məlumat öyrənmək istəyənlərə Bəyaz Zambaqlar ölkəsində kitabını oxumağı məsləhət görərdim. Bilirəm, çox məsələdən danışmadım. Bu ecazkar ölkə haqqında bir dəfiyə hər şeyi demək olmaz. Videonu bura qədər izləyənlərə isə belə bir sualım olacaq. Seçim imkanım olsa Finlandiyada həmişəlik yaşamazdım. Şəxsən günəş görmədən həyatdan zövq alacağımı düşünmürəm. Bəs siz necə? Belə bir şansınız olsa Finlandiyada yaşayardınızmı?